Salam, bizim mətbəxin izləyiciləri, xoş gördük hamınızı. Bugün mən göyə mürəbbəsi hazırlayacağam və sizə də təqdim edəcəm. İstəsəz siz də evdə hazırlaya bilərsiniz. Bunun üçün mən götürmüşəm 1 kilo göyəm. Onu saplaqdan təmizləyib yumaq lazımdır. Bu 1 kilo göyəmi deməli hələ ləyənə tökməmişdən qabaq biz onun şirəsini hazırlamalıyıq. Şirə üçün bizə nə lazımdır? Mən göyənin tamına baxmışam, yəni o qədər də turş deyil, yəni dəymiş göyəmlərdir, biraz ev şirinliyi var. Ona görə mən pesoqu 1 kilo götürməmişəm. 700 qram götürmüşəm. 700 qram pesoqa 1 kilo deməli göyəm bəs edir. 700 qram pesok götürmüşəm. Həmin o pesoku deməli hər hansı bir ləyin götürürsünüz və onun içərisinə bax belə tökdüz. Tökəndən sonra mən hazırlamışam. Burada da bir stəkandan biraz aşağı sudur. Bax belə tökürsüz və bunu qazı yandırırıq, bunun şirəsini hazırlayırıq. Şirəsi hazır olandan sonra göyəmləri vilkayla deşəcəyik və içərisinə tökəcəyik. Artıq göyəmlərimizi biz çəngəllə deşdik 4-5 yerdən və görürsünüz deşən kimi o öz sokunu necə buraxır, rəngi də dəyişir. Deməli göyəmi biz bir dəfə bir buğum qaynadacağıq, indi göstərəcəm. Altını keçirdəcəyik, soyusun. Ondan sonra bir dəfə də yenə belə pişirəcəyik ki, yəni göyəmlər çox əzilməsin. Çünki göyəmin özü əziləndir, yəni öz deməli üzərindəki qabığını tez atandır. Amma biraz elə eləyəndə, yəni qazda bir iki dəfə onun keçirdi baltını yandıranda, yəni soyusun, sonra pişirə. Onda artıq o öz möhkəmliyini saxlayır. Yəni biraz bərk olur, yumşaq olmur. Hələlik bu qədər. Yəni hələ bişsin, biz altını keçirdəcəyik. İkinci etapda yenə qaynadanda göstərəcəm. Artıq şirəmiz qaynayır. Gördüyünüz kimi şirəmiz hazırdır. Deməli, artıq biz deməli göyəmləri tökə bilərik. Şirənin içərisinə altını keçiririk, çəngəli götürürük. Bax bu göyəmləri bir-bir bax belə hardasa 4-5 yerdən bunu çəngəllə deməli deşirik. Bunu nə üçün edirik? Göyəm öz sokunu, deməli öz suyunu variniyaya, mürəbbiyə daha çox buraxsın. Göyəmin çox faydalı tərəfləri var. Yəni soyuq dəyməyə deməli təsir eləyir. Yəni ki, insan soyuqlayanda, göyəm variniyası içəndə çox gözəl təsir edir. Mən özüm yoxlamışam, yəni görmüşəm, yəni faydasını görmüşəm. Faydalıdır. Kompotu da gözəldir göyəmin. Kompot da çox sadədir. Yəni adi kompotlar kimi bişirirsiniz və belə yığırıq. Bunun içərisinə qazı keçirtmişik. Sonra isə bişirəndə yenə göstərəcəm. Mən sizə bir də göstərmək istəyirəm bunun bişməsini hardan bilmək istəyirik də, yəni təzə öyrənənlər üçün. Bax bunun suyundan biraz götürürük, qaba tökdük. Qaba tökəndən sonra bunun soyumasını gözləyirik. Bu biraz soyuyandan sonra barmağımızla bura iz salacağıq. O iz yəni aralı qalmalıdır, bitişməməlidir. İndi qoy biraz soyusun. Artıq tamamilə göyəm deməli bir altını keçirdik, soyudu. İndi yenidən altını yandırırıq. Yenə də bir buğum qaynayacaq. Baxacaq. İstəsək bir dəfə də keçirdik, yəni soyudu bir də. İstəməsək də gürxotda, bax belə bir gürxotda bir 10 dəqiqə, 15 dəqiqə bişirəcəyik və mürəbbənin bişmə dərəcəsini mən sizə göstərəcəm, hardan bilirik. Yəni qaba tökəcəyik, oradan biləcəyik ki, mürəbbə bişib, bişməyibdir. Vəssalam, bunu yenə bir boğum qaynadacağıq və bir dəfə də soyudacağıq. Həmin bu prosesi bir də eləyəcəyik. Sonra üçüncü dəfə artıq bir yandırıb altını və tamamilə bişənə kimi gözləyəcəyik. Artıq mürəbbəmiz hazırdır. Mən onun üzərindəki kəfi bişə-bişə yığmamışam. Ona görə ki, axırda yığmaq daha rahatdır. Deməli, mürəbbənin bax kəfini yığmaqdan ötürü yavaş-yavaş bax belə eləyirsiniz. Sonra deşikli qaşıqla deməli bunun kəfini götürmək olur. Və nəzərinizə çatdırım ki, mürəbbəni bankaya yığanda isti-isti yığmaq daha düzgündür. Ona görə ki, o isti-isti yığanda orada soyuyur və mürəbbə daha keyfiyyətli qalır qışa. Bax belə bunu yığırıq və salam. Mürəbbəmiz hazırdır. Çox gözəl, faydalı bir mürəbbədir.
Düzdür, bunun qabıqlarının çıxması əslində bu təbii haldır. Yəni bu mürəbbənin özünün elə bir ki qabıqları boş halda olduğuna görə təbii halda da çıxması elə bir şey yoxdur. Göm mürəbbəsi qonaq qabağına çıxarılası mürəbbə deyil. Yəni bu ancaq xəstələnəndə, soyuqlayanda yemək üçündür. Yəni ona görə də bax faydası bax budur. Və belə yığırıq. Vəssalam. İndi qaba qoyacağam. Görünüşünü də göstərərəm sizə. Sizə də məsləhət görürəm ki, çox faydalı olan göyəm mürəbbəsini siz də bişirəsiz evdə. Deməli soyudu. Bax belə barmağınızla iz salırsınız. Əgər bu iz aralı qalırsa, deməli mürəbbəmiz bişibdir. Mən özüm biraz bunu çox qatı halda götürməmişəm əslində. Kim istəsə biraz da çox qaynadıb, biraz qatı halda götürər. Yəni mən sulu xoşladığıma görə, mürəbbənin suyu sulu olmasını xoşladığıma görə belə götürürəm. Bax belə. Yəni bişməsini burdan belə bilirik. Lüboy bir mürəbbəni götürürsüz, qaba tökürsüz axıra yaxın. Buna bir 10 dəqiqə vaxt sərf olundu. Yəni axırıncı dəfə bişməyinə, göyəm mürəbbəsini. Tökürük və barmağımızla iş salırıq soyuyandan sonra. Əgər bunlar aralı qalırsa, deməli mürəbbəmiz bişib. Yox, bunlar birləşibsə, hələ deməli mürəbbə hazır deyil. Mürəbbəni bax belə qaba qoydum. Gördüyünüz kimi çox gözəl, rəngi də çox gözəl alınıbdır. Yəni, istədiyim qaydada alınıbdır. Əgər xoşunuza gəldisə, siz də evdə bişirəsiniz. Bir də nəzərinizə çatdırım ki, mürəbbəni bankaya yığanda onun ağzına salfetka yəni qoymaq lazımdır ki, kəf olanda salfetkaya yığılsın. Bir də istəsəz ağzını skoçla da bağlayırsınız ki, hava keçməsin, yəni bankaya yığanda. Bu elə bir məsləhət idi, istəsəz bunu evdə istifadə edə bilərsiniz, nuş olsun.